Salam əziz müəllimlər, müəllimliyə hazırlaşan müdavimlər və abituriyentlər. Bugün sizlərlə SAP uşağına aid olan məsələ fikirlə tanış olacağıq. Məsələmizdə qeyd olunur ki, yer kürəsi öz oxu ətrafında 1 saatda neçə dərəcə dönsəydi, 180 dərəcəli meridian xətti 10-cu SAP uşağının orta meridianı olardı. Məsələmizə başlamazdan əvvəl SAP uşağı ilə bağlı qısa məlumat vermək istəyirəm. Biz bilirik ki, yer öz oxu ətrafında dövr edərkən 24 saatda tam dövrəni tamamlayır. Və bu zaman yer öz oxu dövr edərkən sanki bir çevrə cızır və biz qeyd edəcəyik ki, çevrənin daxil uzağı 360 dərəcəyə bərabərdir. Biz buradan deyəcəyik ki, yer öz oxu dövr edərkən 24 saatda dövr edir və bu 24 saat zaman dövr edərkən 360 dərəcə məsafə qət etmiş olur. Bəs o zaman deyə bilərik ki, 1 saatda yer öz oxu tərəfindən 2 dərəcə dönür. Buradan x-i əgər tapsa, bizə məlum olacaq ki, yer öz oxu ətrafı dövr edərkən 1 saatda 15 dərəcə dövr edir. Ümumiyyətlə, biz bilirik ki, 24 saat uşaq var və saat uşaqların orta meridianını tapmaq üçün həmin saat uşağını 15 dərəcəyə vurmalıyıq. Və bu zaman həmin saat uşağının orta meridianı təyin olunur. Deməli, 10-cu saat uşağının orta meridianı normal şərtlərdə 150 dərəcəyə bərabərdir. Bəs 180 dərəcəli meridian xəttinin 10-cu saat uşağının orta meridianı olması üçün yer öz oxu ətrafında 1 saatdan 2 dərəcə dönməlidir. Bu məsələni həll etmək üçün biz qeyd edəcəyik ki, normal şərtlərdə yer öz oxu ətrafında 1 saatda 15 dərəcə dövr edərkən 10-cu saat uşağının orta meridianı 150 dərəcəyə bərabər olur. 180 dərəcəlik meridian xəttinin 10-cu saat uşağının orta meridianı olması üçün necə dərəcə dönməlidir? Bunu tapmaq üçün dedik ki, 180 dərəcə x. X-i buradan həll etdikdə 15 qram 180 bölək 150. Bizim alacağımız cavab olacaq 18 dərəcə. Deməli, normal şərtlərdə yer öz oxu ətrafını 1 saatda 15 dərəcə dövr edir və bu zaman 10-cu saat uşağının orta meridianı 150 dərəcə şərq uzunluğu olur. 180 dərəcənin meridianın 10-cu saat uşağının orta meridianı olması üçün isə biz qeyd edirik ki, yer öz oxu ətrafında 1 saatda 18 dərəcə dövr etməlidir. Təşəkkür edirəm.